Qida Təhlükəsizliyi Agentliyi Şadlıq saraylarında kondisioner və havalandırma sistemləri ilə bağlı məsələyə aydınlıq gətirib. Agentliyin məlumatında bildirilir ki, son günlər şənlik mərasimlərinin keçirildiyi məkanlarda havalandırma sistemlərinin işləyib-işləməyəcəyi geniş müzakirə mövzusudur. Nazirlər Kabinetinin qəbul etdiyi qərara əsasən 50 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan şənlik mərasimləri ictimai iaşə müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərə uyğun olaraq tənzimlənir. Bundan başqa 50 nəfərdən 150 nəfərə qədər olan şənlik mərasimlərinin keçirilməsi ilə bağlı əlavə metodiki göstərişlər təsdiq olunaraq yaxın günlərdə ictimaiyyətin diqqətinə çatdırılacaq. Agentlik bildirir ki, həmin göstərişlərdə havalandırma sistemlərinə dair heç bir məhdudiyyət müəyyən edilməyib. Qaldırılan digər məsələlərdən biri də fərdi yaşayış evlərinin həyətlərində keçirilən şənlik mərasimləri ilə bağlıdır. Bu barədə isə agentliyin məlumatında qeyd edilir ki, həyətlərdə, bağ yerlərində şənlik mərasimlərinin keçirilməsinə yalnız ictimai iaşə müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərdə müəyyən olunmuş tələblərə riayət edildiyi və qonaq sayı 50 nəfərə qədər olduğu halda icazə verilir.